Salam uşaqlar. Bugünkü dərsimiz Hülakülər, yəni Elxanilər dövləti haqqında olacaq. Bir tərəfdən konspekt və ya mövzu deyək, bir tərəfdən isə xəritəsi açıq-aydın qoyulub. Və başlayaq dərsə, bütün məlumatlar veriləcək. Xəritə üzərində də paytaxtlar və həmin şəhərlər və ölkə ərazisi ümumiyyətlə tamamilə göstəriləcəkdir. Başlayaq Hülakülər dövləti haqqında. Deməli, Hülakü xan 1258-ci ildə deməli Ali Monqol xaqanı tərəfindən Mərkəzi Asiya, Qazaxıstan ki, siyasətdən müstəqil feodal mülklərinə qarşı müharibə üçün göndərilmiş bir şəhzadə idi və 1256-cı ildə Azərbaycanı, 1258-ci ildə isə Bağdadı işğal etdi. Bu işğal nəticəsində 500 ildən artıq hökm sürən Abbasi xilafəti dağıldı və sonuncu xəlifə öldürüldü və xəzinəsi Monqollar tərəfindən ələ keçirildi. İlkin vaxt yaranan bu Hülakü dövlətinin ərazisinə baxaq. Şimalda Böyük Qafqaz dağları, cənubda İran körfəzi, qərbdə Aralıq dəniz sahilləri və şərqdə Amudərya çayı əhatə edirdi. Daha sonra dövlətin quruluşu və əhəmiyyəti haqqında baxaq. Hülakü xana Elxan rütbəsi verildiyi üçün dövlət Elxanilər dövlətinə adı alınmışdı. Bu Monqolların 5-ci ulusu kimi yaranmışdı. Azərbaycan Hülakü dövlətinin siyasi və inzibati mərkəzinə çevrilmişdi. Qarabağ, Yaylaq, Aran və Muğan isə qışlaq kimi istifadə olunurdu. 13-14-cü əsrlərdə Azərbaycan adı altında müasir şimali və cənubi Azərbaycan ərazisində nəzərlər tutulurdu. Bu dövrdə Azərbaycan ərazisi təxminən 250 min insan yaşayırdı hətta. Daha sonra paytaxt və mərkəzi hakimiyyətə baxaq. Hülakü dövlətinin paytaxtı əvvəlcə Marağa, daha sonra Təbriz, daha sonra isə Sultaniyə və nəhayət yenidən Təbriz olmuşdur. Yəni bunu biz belə deyə bilərik ki, ilk paytaxt Marağa idi 1258 və 1265-ci illər. Daha sonra Təbriz, yəni 1265-1306-cı il Təbriz olmuşdur. 1306 və 1335-ci illərdə Sultaniyə və yenidən 1335 və 1357-ci illərdə paytaxt yenidən Təbriz şəhəri olmuşdur. Dövlətin məşhur dövlət xadimlərindən biri Nəsrəddin Tusi idi və o Hülakü xanın məsləhətçisi, oğlu Abbaq xanın vəziri kimi fəaliyyət göstərmişdir. İdarəetmə sisteminə və feodal quruluşuna diqqət etsək, Hülakü xan geniş ərazilərə və ələ keçdikdən sonra hakimiyyət orqanları, hərbi, siyasi idarələri və vəlayətləri şahzadə və nüfuzlu şəxslərə tapşırmışdı. Hətta Azərbaycana köçəri Monqol feodalları hakimiyyətə gəlməsi və məsələn biz bura misal olaraq göstərə bilərik. Üşmutu Aranın hakimi təyin etmişdi. Üşmut isə onun oğlu idi. Sonra hərbi strategiyası və Qızıl Orda ilə münaqişələrə baxaq. Monqol hərbi qüvvələr Azərbaycanın şimal hissələri yerləşdirmiş və bu da Qızıl Orda xanlarının hücumuna qarşısını almaq üçün vacib idi. Qızıl Orda və sonrakı arasında 100 ilə yaxın münaqişə davam etdi. Bunun səbəbləri cənubi ümumi torpaqları, yəni Muğan, Mil, Şirvan düzənlikləri, ticarət mərkəzləri və karvan yolları üzərində nəzarət. Yəni müharibə ərzində Azərbaycan əhalisi ağır nəticələr doğurdu, şəhərlər dağıdıldı və əkin sahələri məhv edildi, əhali sıxıntıya məruz qaldı. Yəni belə bir qısa bir açıqlama versək, deyərik ki, yəni ticarət yolları və mərkəzlər üzərində yerləşdiyi üçün Azərbaycan şəhərləri Qızıl Orda üçün əhəmiyyət kəsb edirdi. Daha sonra iqtisadi və Qazan xan islahatlarına baxaq. Hülakü xan ölümündən sonra mərkəzi hakimiyyət zəiflədi və iqtisadi böhran baş verdi ta ki 1295-ə, yəni Qazan xanın 1295-ci il hakimiyyətə gəldiyi vaxta qədər bu problemlər davam etdi və o hakimiyyətə gələn kimi islahatlar həyata keçirdi, yerli feodalların nüfuzunu azaltdı, mərkəzi dövlət gücləndirdi və köçəri feodalların üsyanlarını yatırdı. Bu dövrdə məşhur dövlət xadimi Fəzl Rəşidəddin də fəal rol oynamışdı. Yəni Fəzl Rəşidəddin həmin dövrdə biz deyəcəyik Qazan xanın vəziri idi, baş vəziri. Monqol istilası nəticəsində deməli biz dəyən zərərlərə baxacağıq. İqtisadi zərər suvarma sistemləri dağıldı, əkin sahələri otlağa çevrildi. Mədəni təsirinə baxaq, sənətkarlar Monqolistana, yəni qaraqoruma aparıldı, qalanları isə məcbur əməyə cəlb olundu və siyasi çaxnaşmaya baxsaqsa 13-cü əsrin sonlarından feodal münaqişələr artdı və dövlət zəifləməyə başladı. Daha sonra burada xronologiyaya baxaq, cədvəldə xronologiya verilib. 1220 və 1222-ci ildə Monqolların birinci kəşfiyyat yürüyüşü baş verdi. 1225-31-ci ildə Cəlaləddin Xarəzmşahın Azərbaycana hökmranlığı baş verdi. Daha sonra 31-39-cu ildə Monqolların ikinci yürüyüşü, 1256 və 58-ci ildə Hülakü xanın üçüncü yürüyüşü və 1338-57-ci ildə Çobanilər dövrü kimi səciyyələnir. Daha sonra Qazan xan islahatlarına baxaq. 1295 və 1304-cü ildə həyata keçirdiyi islahatlar əsas məqsədləri bu idi ki, mərkəzi hakimiyyəti gücləndirmək, əhalinin iqtisadi istismarını nizamlamaq,
dövlət gəlirlərinin davamlı axını təmin etmək, Monqol feodallarının öz başlanğıcına son qoymaq və adi Monqol əsgərlərinə torpaq payı verərək onların rifahını artırmaq idi. İndi islahatlara nəzər salaq. Din islahatı var. Din islahatı rəsmi din elan edilməsi, yəni İslamın rəsmi din edilməsi və Qazan xanın Mahmud adını alması yerli feodallar və müsəlman din xadimləri dəstəyini qazanmaq üçün bu İslam dinini qəbul etmişdi. Siyasi məqsədinə isə baxsaq, bu qərar təkcə dini deyil, həm də Monqol hakimiyyətini yerli əhali ilə uzlaşdırmaq məqsədi daşıyırdı. Daha sonra torpaq islahatına baxaq. İqta sistemi də buna aiddir. İqta torpaqları bu 3 torpaq hesabına verilirdi. Məsələn, İncu hökmdara şəxsi torpaqları idi. Divan dövlət torpaqları, bayrat isə istifadəsiz qalmış torpaqlar idi. Torpaq islahatının əsası Monqol qoşunun xidmət edən torpaq sahəsi verilməsi təşkil edirdi. Yalnız hərbi qulluq göstərənlər iqta ala bilərdilər. İqta torpaqları miras, satış və hədiyyə yolu ilə ötürülə bilməzdi. Sahibi öləndən sonra başqa hərbiçiyə hərbi iş davam etdirən xələfinə verilirdi. Kəndlərin köçürülməsi 1303-cü ildə Qazan xanın qadağa üçün verdiyi fərmandan sonra qüvvəyə mindi, lakin uzun müddət tətbiq olunmadı. Bundan da əlavə torpaq sahəsi ilə yanaşı həm də ərazidəki kəndlər suvarma şəbəkələri iqtidarın ixtiyarına keçirdi. Daha sonra vergi islahatına baxaq. Vergi sistemini nizamlamaq üçün vergi növləri, miqdarı, yığılma qaydaları aydınlaşdırıldı. Qeyri-qanuni vergilər ləğv edildi. Vergi siyahıları açıq şəkildə nümayiş etdirildi. Vergi yığımı 3 il müddətində icarəyə verildi. Rüşvət və özbaşınalığa qarşısı alındı, dövlət xəzinəsi gücləndirildi. Vergi vergilərinin siyasi tutuldu. Hər bir kəndin, şəhərin ödəyəcəyi vergi məbləği bütün lövhələrdə həkk olunub, baxımlı yerlərə nümayiş etdirildi. Kəskin mübarizə şəraitində keçirildi və vergi yığımı baş divana həvalə edildi. Vilayət hakimləri bu işə qarışa bilməzdilər. Daha sonra baxaq məhkəmə islahatına. Ölkədə hökm sürən qanunsuzluğu nəzərə alaraq Qazan xan vəziyyəti nizamlama məqsədi ilə bəzi tədbirlər həyata keçirdi. Yəni qazılar, hakimlər layiəqətli şəxslərdən seçilməyə təşviq olundu. 30 il tarixinə malik olan iddia sənədləri öz qanuni qüvvələrini itirdiyi elan olundu. Şəhər və kənd məhkəmələrinin səlahiyyətləri artırıldı və islahat tam həyata keçirilə bilmədi. Daha sonra rabitə islahatına baxaq. Ölkə daxilində rabitəni sürətlənmək və mərkəzi hakimiyyəti nəzəri artırmaq məqsədi güdürdü. Yam sistemi var idi. Hər 20 kilometrdən bir dayanacaqlar, yəni yamlar qurulmuşdu. Yamlara əmr təyin edilirdi. Lazımi sayda qulluqçu və atlarla təmin olunurdu. Yerli əhalidən vəsait almaq qadağan edildi. Karvansaralar tikildi. Müsafirlərin rəiyyətin evlərində qalması qadağan edildi. Mühüm dövlət sənədləri və məktublar bir yamdan digərinə ötürməklə ünvana çatdırıldı. Daha sonra ticari islahatlara baxaq. Vahid pul sistemi və standart çəki və ölçü vahidləri tətbiq edildi. Dövlət ticarət yollarının qorunması, karvan yollarının qorunması və ticari mərkəzlərinin qorunması üçün əsas tədbirlər görüldü. Gömrük haqqlarının toplanması sahəsində qayda qanun yaradıldı. Daha sonra keçək torpaq mülkiyyət formalarına. Məsələn, bayaq adını çəkdiyimiz bayrat torpaqları var idi. Monqol yürüşləri zamanı boş qalan torpaqlar idi və Qazan xan bu torpaqları əhaliyə payladı. Yəni əsasən hərbçilər nəzərdə tutulur. İncu torpaqları xan ailəsinə və xanın özünə məxsus torpaqlar idi. Divan isə dövlət torpaqları idi. Daha sonra vergi növləri var. Sənətkarlardan alınırdı tamğa vergisi, bac tacirlərdən alınırdı. Qopçuluq isə əvvəlcə köçəri maldarlardan, sonra isə oturaq əhalidən alınan vergi Qazan xanın dini islahatından sonra ləğv edilmişdi. Daha sonra sənətkarların yaratdığı əxlik təşkilatı var idi. Sənətkarlar feodalların təzyiqindən qorumaq üçün əxlik birlikləri yaratmışlar. Bu iqtisadi və mədəni dayanışma forması idi. Daha sonra Qazan xandakı sonraki dövrə baxaq. 1304 və 1316-cı ildə qardaşı Məhəmməd Ocaytu islahatlara davam etdirdi. Lakin feodal münaqişələri gücləndi və elə ölümündən sonra da yəni 1316-cı ildə onun işini Əbsaid davam etdirdi. 12 yaşında Əbsaid hakimiyyətə gəldi, lakin dövlət işlərini Əmir Çoban idarə edirdi. 1318-ci ildə Xorasan üsyanı və Qızıl Ordu hücumları baş verdi. Şeyx Çoban üsyanları yatırtdı. Bir il sonra, yəni 1319-cu ildə Gürcüstandan Naxçıvanda Sultaniyədə qiyamlar baş verdi. Bu qiyamlar yatırmaqda qəhrəmanlıq göstərdiyi üçün Əbsaid Bahadır ləqəbini aldı. Yəni bu üsyanlar Əbsaid yatırılmışdı. Və 1328-ci ildə Əmir Çoban Əbsaid tərəfindən edam edildi. Övladları ilə bir yerdə. Və 1335-ci ildə Qızıl Ordu qoşunları Kür çayına qədər irəlilədi. Əbsaid düşməni məğlub edib ölkədən qovdu. Həmin il Əbsaid də vəfat etdi. Əbsaidin ölümündən sonra hökmdar hakimiyyəti uğrunda mübarizə Cəlalilər, Şirvanşahlar və Çobanilər arasında davam etdi.
Çobanlar dövrünə baxaq, yəni sonuncu dövrü və süqut dövrü nəzərdə tutulur bu. 1338 və 1357-ci ildə Əbsəydin ölümündən sonra, yəni 1335-ci ildə Hülakü dövlətinin hakimiyyət dövrü mübarizə gücləndi və Çobanlar, yəni Sulduz qəbiləsi olan federal qrup idi. 1338-ci ildə Şeyx Həsən Çobani rəhbərliyi ilə Cəlalərə qalib gələrək hakimiyyətə ələ keçirdi. Məhəmməd Olcaytın qızı Satıbəy xatunu taxta çıxartdı, formal hökmdar olaraq onu çıxartdılar, lakin özləri faktiki olaraq özləri idarə edirdi. Çobanların idarə sistemi simvolik hökmdarlıq, yəni xütbə və sikələr Hülakü adına oxunub kəsilsə də real hakimiyyət Çobanların əlində idi. Özlərini müstəqil elan etmədilər, lakin Azərbaycanda faktiki olaraq idarə etdilər. Xarici dövlətlər tərəfindən tanınmadılar və 1344-cü ildə Şeyx Həsən Çobani öldürüldü. Yerinə qardaşı Məlik Əşrəf keçdi. Məlik Əşrəfin hakimiyyəti dövründə ilə Təbriz üsyanı baş verdi. Mərkəzi hakimiyyətə qarşı Məlik Əşrəf tərəfindən amansızlığa yatırıldı və bunu da görən əhali Qızıl Orda xanı Canı bəyi ölkəyə dəvət etdi və 1357-ci ildə Canı bəy Təbrizə yürüş edərək Çobanlara son qoydu. Məlik Əşrəf edam olundu və Hülakü dövləti rəsmən süqut etdi. İndi baxaq bu tərəfə, burada xəritədə paytaxtlarına baxaq. Hülakülər dövründə Azərbaycanın ərazisidir, amma əslində Hülakülərin ərazisi biz belə nəzər salsaq Xorasandan tutma ta ki Anadolunun mərkəzinə qədər davam etmiş böyük bir, yəni ərazini əhatə eləyirdi. Biz əsasən Azərbaycan dövründə Azərbaycan daxili ərazilər lazımdır, paytaxtları lazımdır, biz onları işaretləyəcəyik. Məsələn, biz dedik ki, ən birinci paytaxtı Təbriz idi. Yox, ən birinci paytaxtı Marağa idi. Biz dediyimiz kimi 1258 və 65-ci illərdə Marağa olmuşdur, ən birinci paytaxtı. Daha sonra 65-dən 1265-dən 1306-ya qədər biz dedik ki, onun paytaxtı olmuşdur Təbriz şəhəri. Marağadan sonra Təbriz olur 1306-ya kimi. Daha sonra paytaxt bu dəfə köçürülür 1306-cı ildə. 1335-ci ilə qədər Sultaniyə ərazisinə, yəni 1306 və 1335-ci ildə qədər, yəni hakimiyyət mərkəzi olur Sultaniyə və 1335-dən ta ki dövlət süqut eləyənə kimi 1357-yə qədər mərkəz olacaq yenə Təbriz şəhəri. Bir sözdən 4 mərkəzi belə nəzərdə tutulur, amma 3 mərkəzi olur. Təbriz 2 dəfə dalbadal, Marağa və Sultaniyə əraziləri Hülakü dövlətinin paytaxtı olur. Biz dedik ki, yəni Azərbaycan onun siyasi və iqtisadi mərkəzi olur. Dərsimiz bu qədərdir. Yəni diqqətlə baxsaz, oxusaz sizin üçün faydalı olacaq. Bundan əlavə də biz hər bir konspektimizin altında YouTube dərslərinə link qoyacağıq və bunun vasitəsilə də YouTube dərslərinə keçib hətta ona qulaq da asa bilərsiniz. Oldu, sizlərə uğurlar arzu edirəm.